o při giriş eve. Teze remonttan çıkıp bu zal kombi sistemi mətbəxi disk otaq bütün otaqlarda kombi sistemi var. Bu yataq otağı Adel'in yataq otağının hamam tuvaleti bu общий коридор Bu da koridorda olan hamam tuvalet əlavə. ...91 kvadrat sənətlə... ...15-ci mərtəbə... ...bu da общий зал... ...zala giriş, koridor, bütün otaqlara giriş buradan başlayır.